Yaxşısınız sizlər. Heç qandaq bir nəsib aldımda uçay deməkdə. Kap edib yalalay desən. Nə oylab qaldım cümamışda ancımınca cümam. Haşarat, qurt, qunguz, sazan, işaq qurtlanı var o. Yək günüşümüz gərək ya cümam. Həm də pəqət güş üzüb getkəndikən ki, biz güşün alanmağandikən. Aşılan olsun, yiysək. Biz güşxor adamlar için biz deyken güşxorla təvəzi qırmız. Ancım ucuzumun da çalınıb durmuzge. Kündü cüzsək yap, uzqan mağırıb. Çın seyirən yan yan yap, yel qapla, uzqan ne. Bunda ütüştüm ben, bek çarçıdım. Şunu küzettim. Ben çığamdan tekidim, ancım ucuz işe kurt gör qaldım. Üçün baranlarına, aa, yıldız bayadım. Kuğulsam, ancım ucuz sazanlan gör qaldım. Çıxnəs getməyikən maydan bir qoşu quyuqlu vağı qajlı qıplan qorb yavazı boğda edib qaldım. Ana deyin ki, mən şu köymə bazıcılar olan bir tam xoşunu buddur mən. Şunda qəsən qılmən ki, açıq köymə bazıcılığa yəkinin yinna bir tam qıdıb açı öyselib əyət oturayım ki deyim mən. Ciddi pəyitdə mən tamdan çox Tamdın üzəm çıxmasam ama bir butun bilən acıb bilən ağamçını taşlap bəsəm o xaltını bir xaltı çıxıb bəsəm yaq düşürüb asam da. Ana deyin ki mən tuka aşmayım hemen. Üç yıldız öyümü çıxıb ötüb kömək ağacayım gedeyim. Ya mən yaxşı oqt yaxşı mən kömək kömək satılğanın ucu. Mən aşı setəb 680 sömdün ki oturluqa gəgəndə məsələn xodun qıbırayı paliyyətləb köməklərini. Töyü 80 sündün. Antik zahar qıb qalanca da azanla aldınla da məxsus ilgi. Çoğun yaşın qalan bu ay mumay. Kiçik illə yın doğan bu vaxtla bu üyüge ayırım xət izib mən. Asınız aldınız 60 dindən almışsınız. Ötə bir öncümü ödəb topsu var zarını. Laqs etib əsəm. Oldu o mən. Kilər gül qalsın bir adım mən adım mən o. Aşta qılayım gireyim. Səs qanda olan.